Deməli uşaqlar, hər yerin adına vermişəm ayrı-ayrı misallar. 16 qəpiyə düzəltməliyik, 15 qəpiyə, 36 qəpiyə, 79 qəpiyə. Yaza biləcəyik? Bəli, məsəl üçün Nuraya vermişəm 59. Munirə çətin gəlib qəpik dərsi. O pul. Asan da, Munir, Munir danışanda bir qulaq as gör nə deyirsən. Eltaca 88 qəpik vermişəm, düzəltsin. Misal 65 qəpik. Görək hansı uşaq bu dərsi daha yaxşı mənimsədi. Məhəmməd Əli, sənə düşmüşdü 16 qəpik. De görüm 16 qəpiyi nədən düzəldəcəm? Bir dənə 10 qəpik. Doğrudur. Ha? Eşitmirəm. 5 qəpikdən bir dənə doğrudur. Bir qəpikdən də bir dənə. Alqışlayın Məhəmməd Əli dərsi qazandı. Əliyar. 50 qəpikdən bir dənə. Əliyar düzəltməlidir 79 qəpik. 50 qəpikdən bir dənə. 10 qəpikdən 2 dənə. 10 qəpikdən 2 dənə. 1 qəpikdən 9 dənə. 1 qəpikdən nə çox 1 qəpiyin var? 9 dənə. Olar. Pis deyil. Xəzəngül. Müəllim, 50 qəpik bir dənə. 50 qəpik bir dənə. 10 qəpikdən 2 dənə. Oldu 70. Geridə qalıb 1 qəpik. 1 qəpikdən də 1 dənə. Etaj. 88 qəpikdir. Mənim 8 dənə 10. 8 dənə 10 qəpikdən 8 dənə. Bir qəpik. Yox, demə mənə bir qəpikdən 8 dənə. Bunu istəmirəm. 8 dənə qəpik. İstəmirəm onu. 8 qəpiyi başqa cür düzəlt. Məlim, bir dənə 5 qəpik. Ay, sağ ol. Bir dənə 5 qəpik. 3 dənə də bir qəpik. 3 dənə də bir qəpik. Qəbul edirəm. Bunu qəbul edirəm. Hər dəfə mənə asan yolu getmir. Xahiş edirəm. Bir çətin niyə gedir? Olar. 8 qəpiyi düzəltmək üçün. Eltar, bir dənə 5 qəpik, bir dənə 3 qəpiyin də ola bilərdi. Biz axı demişik 3 qəpiyimiz də var. 3 qəpiyi 3 dənə 1 qəpikdən düzəltmək olardı. Yaxşı. Zeynəb, 84 qəpik. 10 qəpikdən. Aha. 10 qəpikdən düzəltmişsən. Neçədən 10 qəpik düzəltmişsən? 8-dən 10 qəpik. Aha. 1 qəpik. 1 qəpikdən 4 dənə. Bəs yaxşı. 4 qəpiyi bir də nədən düzəldə bilərdin? 3 qəpiklə. Ay, sağ ol. Bax, bunu da deyə bilərdin. Doğrudur. Dair elədim. Sevda, 96 qəpiklə görüm. 20 qəpik. 2 dənə 20 qəpik. Hə, 20 qəpik, bu elədi 40 qəpik. Yerdə qaldı səndə 56 qəpiyin. 10 5 dən 10 qəpik. Yerdə qaldı 6 qəpiyin. 6 qəpiyi nədən düzəldəcəksən? 6 qəpiyi nədən düzəldəcəksən? İstəmirə 1 qəpik. Başqa qəpiklərdən düzəl. 6 qəpik, 6 qəpik elədim. 1 dənə 5 qəpik. 1 dənə də 1 qəpik. Getməyin 1 qəpiyə. Asan yola getməyin. Sən mənə deyə bilərdin müəllimə 2 dənə 3 qəpik. Sən mənə deyə bilərdin müəllimə 3 qəpik. 1 dənə. 1 qəpikdən də 3 dənə. Görünə qədər variant var Sevda. Bu dərsi evdə yenidən təkrar edirik.